Ukrayna'da yaşayan Azerbaycanlı xanende dünyasını değişib. Biqaz, Baku W ise istinadən haber verir ki, bu barədə Birleşmiş Ukrayna Azerbaycanlıları Kongresinin Dnepropetrovski vilayet təşkilatının sədri Qüdrət Hacıyev bildirib. Diaspor nümayəndəsi qeyd edib ki, xanəndə Elbrus Məmmədov qəfildən keçinib. Ukrayna Azərbaycanlılarının sevimlisi, gözəl insan, gözəl xanəndə Elbrus Məmmədov gözlənilmədən dünyasını dəyişdi. Çox təəssüf, nə qədər həyatda varıq, həmişə qəlbimizdə yaşayacaqsan, gözəl insan, Allah rəhmət eləsin, amin.